Ey hörmətli müəllim, hər könüldə yerin var, hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağacların gülü, çiçəyi solmaz, dünyada sənin kimi barlı bağban tapılmaz. Bəxtiyar Vahabzadə gözəl deyib. Bugün çəkəcəyimiz ailə elə müəllim ailəsidir. İgid Əliyev Rövşən görmə məhdudiyyətlidir. Buradan birbaşa yollanacaq o dəyərli, gözəl ailəni çəkməyə. Onu da vurğulamaq istəyirəm ki, bugünkü qonağımız Azərbaycan Respublikasının əməkdar artisti, dəyərli bir sənətkarımızdır. Bilmək istəyirsiniz kimdir? Ekrana yaxın əyləşin, maraqlı olacaq proqramımız. Hazırda biz Rövşən müəllimginin yaşadığı binanın önündəyik. İndi yavaş-yavaş qalxırıq mənzillərinə. Gözəl səsdir. Uşaqlığımı xatırlatdı mənə. Bizi niyə bu zəngi çox belə saxladı? Mənə uşaqlığımı xatırlatdı. Rövşən müəllim. Xoş gəldin. Necəsiz? Sağ olun. Xoş gəlmişsiniz, buyurun. Çox sağ olun, minnətdar. İcazə verirsiniz də. Buyurun, buyurun. Həmşək kimi mən başdan əyləşməliyəm ki, qonaqlarımız gələndə ümumiyyətcə hər iki tərəfdə daha rahat danışım. Əyləşək proqramımız başladı. Biz gəldik, rahat əyləşdik. Rövşən müəllim mənə deyir ki, bəs uşağı verək anasına. Deyirəm, yox, mən yeri gələr səni çəkmərəm, o uşağı çəkərəm. Zarafat da olsa. Rövşən müəllim, adı nədir? Atilla. Atilla. Bir də qız övladınız var. Bəli. Onun adı nədir? Banu Çiçək. Bu tarixin hamısını gətirmişsiniz evə. Müəllim ailəsi olduğu dəqiqə bilinir. Bəli, bizdə hər kəs deyir ki, yəni bu adlar hardandır? Deyirəm, bu adlar əslində bizim soy kökümüzə baxsaz oradandır. Hamısı türk adlarıdır. Bəli. Atilla türk hökmdarı olub, Banu Çiçək də türk xanımlarından biri olub. Yəni biz çalışmışıq ki, ad seçimində ümumiyyətlə yaşayışımızda yəni soy kökümüzə bağlı qalaq. Nə müəllimisiniz? Riyaziyyat. Riyaziyyat müəllim, amma tarixi də yaxşı bilirsiniz. Sevirəm, bəli, oxumuşam. Məktəbdə biz bütün ədəbiyyatdır, tarixdir, bunları sevə-sevə oxumuşuq da vaxtında. Sadəcə riyaziyyat bizdə ehtiyac olduğu üçün məktəbdə biz çalışmışıq ki, riyaziyyata qəbul olaq. Onda da yenə də qarşımıza maniyələr olub ki, yəni yox, çətindir, belədir, biz də demiş ki, elə ən çətin nədirsə ona qəbul olaq ki, daha maraqlı olsun. Bax, gəldim sizin yaşadığınız evdəki hal-hazırda. Mənzildə və dövlət tərəfindən veriləndə səhv eləmək. Bəli, bəli. Mən Gözdən Əli kimi ev növbəsində olmuşam 2012-ci ildən. O insanlardan biri də mən idim ki, mənə də dövlətimiz çox gözəl mənzil, 3 otaqlı mənzildən təmin elədi. Allah dövlətimizi qorusun, millətimizi qorusun. Rövşən müəllimi bir yaxından tanıyaq. İgid Əliyev Rövşən Ramizoğlu 1989-cu il avqustun 21-də Hacıqabul rayonunda anadan olmuşam. 98-ci ildən Gözdən Əlilər məktəbində təhsil almağa gəlmişəm rayondan. Deməli, 98-2010-cu ildə həmin məktəbin məzunu olmuşam. Həmin məktəbi bitirdikdən sonra 2010-2015-ci illərdə Pedagoji Universitetində, Azərbaycan Dövlət Pedagoji Universitetinin Riyaziyyat və İnformatika Fakültəsində Riyaziyyat müəllimliyi peşəsi üzrə təhsil almışam. Təhsilimi bitirdikdən sonra 2016-cı ildən ixtisasım üzrə yer olmadığı üçün həmin məktəbdə, oxuduğum məktəbdə kitabxana müdürü kimi çalışmağa başlamışam. Atilla öz gücünü göstərməyə başladı. Bayaqlar sakit oturmuşdur, mən özüm də deyirdim ki, bax, əvvəl-əvvəldə sakitdir. Mən dedim, Atilla nə sakit uşaqdır. Atası dedi, yox, biraz keçsin, sizi tanısın daha da yaxından. Ondan sonra siz görəcəksiniz. Elə adına uyğun hərəkət edin.
kitabxana müdürü kimi çalışdım 2021-ci ilə qədər. Sonra ixtisasım üzrə vakansiya olduğu üçün hal-hazırda riyaziyyat müəllimi kimi çalışıram həmin məktəbdə. Bəs yoldaşlar necə tanış oldunuz? Yoldaşınız da müəllimədir. Onunla eyni məktəbdə təhsil almışıq, həmin məktəbin məzunudur. Yəni bir dövrdə oxumuşuq, məndən bir sinif aşağıda oxuyub. Və tanış olduq, elə orada da münasibətlərimiz bir-birimizi tamamladıq bir sözlə belə. Xüsusiyyətlərimizi mənimsədik və sonra o da ali təhsillidir. Bitirdikdən sonra o da coğrafiya və tarix fakültəsinə qəbul oldu. O da bitirib həmin ixtisası. Onu işə qəbul olduqdan sonra hər ikimiz ailə həyatı qurduq. Mən biləm, çox maraqlı sizin belə də tanışdığınız var və İstərdim biraz onun haqqında danışasın. Biz hər zaman, yəni istər şagirdlər tərəfindən, istər valideynlər tərəfindən, istər məktəb müdiriyyəti və yaxud da məktəb kollektivi tərəfindən nümunə çəkilən belə deyək, ailələrdən olmuşuq, tutulardan olmuşuq. Təşəkkürümüz olacaq proqramımızın baş sponsoru Apro Klinikasına. İki filialı fəaliyyət göstərir Bakı, Gəncə bu yaxınlarda. Elə vurğulayıram hər dəfə, az qaldı. Apro Hospitalında açılış olacaq. Siz də elə sağlamlığınızı Apro'ya ehtibar eləyə bilərsiniz. Təşəkkürlər Apro. Siz də zövqlü geyinmək istəyirsinizsə, Biləcər qəsəbəsində yerləşən Sosiyetə Bakıya yaxınlaşa bilərsiniz. Əsas odur, Türkiyə brendidir, bir də münasib qiymətə elə sizə uyğun nə geyim istəsəz Sosiyetə Bakıdadır. İndi məsələn, kimdəsə deyək ki, hər hansı bir qüsur varsa, biz çalışmalıyıq ki, onun belə bir ifadə də var, deyir, Allah bir tərəfdən alır, bir tərəfdən verir. Baxmalıyıq ki, onun güclü tərəfləri, onun daha peşəkar tərəfləri haradır və onu biz inkişaf elətdirməliyik. Məsələn, bizim məktəbdə belə bir məktəbin sırf tam orta məktəb olsa da, həyətində elə musiqi məktəbi də var. Bizim məktəbin musiqi məktəbi. Biz əvvəlcə çalışırıq ki, uşaqları birincisi şəxsiyyət kimi yetişdirək, sonra təhsil verək onlara lazımı qədər. Bəzi insan var ki, oxumaq istəmir də, təhsil almaq istəmir. Ümumiyyətlə, riyaziyyat elmi elə elmdir ki, bunu işdən hər kəs başını tutub qaçır, yəni ki, yəni çətindir də deyir. Və biz o uşaqları yönəldirik musiqiyə. İstənilən musiqinin müxtəlif növləri var. Bəli. O görür ki, orada məsələn bizdə uşaq, mənim bir şagirdim var. İndi ad çəkmirəm, indi özüm biləcək kimi deyirəm. Valideynlər bəzən deyir ki, bu uşağa neyniyək, əlavə lap hazırlıq, vaxt ayır buna, deyirəm, hər şey deyirəm, razıyam. Amma bu uşaq riyaziyyatdan, yəni o deyil də hələ, bəlkə gələcəkdə daha yaxşı uğur qazanacaq, amma o uşağa dedim ki, bəlkə bunu bir musiqiyə özləri də, yəni dedi ki, hə olar. O uşaq indi bir qarmon çalır ki, həqiqətən valideynlər fəxr edir ki, yəni bu uşaq başqa bir şeydir də, bu ifa. Müəllimlə də mən burdan minnətdaram. Düzgün istiqamət vermək. Bəli, yox, elə hamı bilsiniz də, hamı oxuyacaq. Onda bəs digər işləri kim görəcək? Yəni hər bir işdən biz düzgün yönətməkdən asılıdır, yenidirəm, əsası. Bizə hər bir musiqiçi də lazımdır, aktyor da lazımdır, xarrat da lazımdır, dülgər də və s. Bütün peşələrdən lazımdır da. Bütün uşaqlarda hamısı gəlib müəllim olası deyil ki. Ona görə. Yəni, düzgün yönətmək birinci odur. Bizdə də bu şükür Allah məktəbdə bu var. Bəzən, məsələn, uşaqlar var ki, bədii qiraətlə məşğul olurlar, bəzən musiqi ilə, bəzən toxuculuqla, bəzən rəssamlıqla var məşğul olanlar, əl işləri ilə məşğul olanlar var. Yəni, şükür Allah ki, bizdə bu var. İki cür sinif var. Biri var, deyək ki, normal orta məktəblərdə bu qələmlə, dəftərlə də, kitabla məşğul olunan siniflər. Bir də var Braille sinifi. Mən özüm Braille sinifində tədris almışam. Braille sistemi nədir? Çox adam bunda anlayışı yoxdur. Bizdə yəni məcburu deyil ki, hamı Braille ilə oxuyacaq. Yox, əgər bu uşağın yetərincə görməsi vardırsa, o B siniflərində oxuyur. B siniflərində normal məktəblərdə necədir, bizdə deyil. Amma A siniflərində bizdə Braille sinifləri olur. Braille siniflərində biz, deməli, özümüzə məxsus bizim bir yazı sistemimiz var. Onu öyrədirik, mənimsədirik uşağa. Həm orada sırf göz istifadə olunmur, əllə oxunur.
əlinin sürtülməsi nəticəsində belə ki bu qabarıqlar sistemlə yaranır, yazılır bir borda qrifindən. Sonra əl onu oxuyur. Hissiyatla, bəli. Əslində bizim sizin kimi nümunəvi insanları çəkib göstərməyimiz bir növü, bax, o cür valideynlərə görədir. Bəzən mən küçədə getdiyim zaman görürsünüz ki, elə valideynlər var, yaxınlaşır mənə, deyir, proqramı izləyirəm, sağ olun, mən filan şeyi bilmirdim, sizin proqram vasitəsilə bunu öyrəndim. Rövşən müəllimi bu dərəcədə güclü eləyən, uşaqlıqdan güclü insan olmuşsunuz, nə olub? Mən öz, yəni mənim düşüncəmə görə belədir ki, valideyn himayəsində olanda insanlar valideynə arxain olur. Mən belə düşünürəm ki, yəni, hər hansı bir şey valideyn uşaqsını edir də, istənilən bir şey. Amma biz həmin məktəbdə valideynlərdən, məsələn, mən özüm rayon uşağı olmuşam və həmin məktəbdə qalmışam. Demək olar, bugün ona görə o məktəb mənə doğmadı ki, bütün həyatım o məktəbdə keçib. Və yəni, 8 yaşımdan 20 yaşıma qədər orada olmuşam. Bizdə özdə 12 illik təhsildir, 11 il deyil. Uzadılmış təhsildir və uşaqları daha yaxşı mənimsətmək üçün dərs proqramını bizdə uzadılmış təhsildir. 12 il orada təhsil almışam, sonra yenə də gedib institutda təhsil alıb digər şagirdlər kimi və gəlmişəm, həmin məktəbdə çalışmışam. Yenə də üst-üstə toplasaq bir 15-20 ildə o məktəbdəyim. Uşaqlarda adətən, körpə uşaqlarda bizə darıxmaq və s. belə şeylər olur. O zaman valideyn deyir ki, yəni, qal, oxu, yəni, bilmirəm, bilərəkdən, bilməyərəkdən, axırı bunu yaxşı ki eləyiblər. Amma yaxşı bir şeylər. Bəli. Və mən o zaman, yəni, kiməsə arxain olmamağı öyrənmişəm, yəni, yalnız ayaqlarının üstündə durmağı, bacarmağı, bax, oradan bəhrələnir. Və bu gündə hər şeyi planlı şəkildə həyatımda həyata keçirirəm. Yəni, elə bir istəyim qalmayıb ki, həyata keçirirəm. Buyur, hatırla müəllim, buyur, danış. Əcə? Bunu desən mikrofona böyük həvəsi var. Ya mənim kimi müğənni olacaq, ya aparıcı olacaq, ya da aktör olacaq, bilmirəm. Amma nə olacaqsa, əsas o da xeyri övladı olsun. Düzdür. Amma yeyib içən adam da. O bizdə lor dilən deyirlər, yeyib içən adam da. Banu, neçə yaşımız var? Banu Çiçək. 5. 5 yaşımız var. Sən neçə sinifdə oxuyursan? 0. 0-cı sinifdə. Sən 0-dan başlamsan, hə? Hə. Banu, şeir bilirsən. Hə. Ey biliksən, mənsən, yudum yuxan məskənsən, anam, mən vətənimsən, aram gönzəl, Azərbaycan, Azərbaycan. Aferin sənə. Banu, sənin başqa, belə deyim də, istedadların var. Onlar nədir? Əl işi. Əl işi? Nədir o əl işi? Evdə hər şeyi düzəldirik biz. Məlim, uşaqlıqdan görmə məhdudiyyəti olmuşuz da, düzü. Bu anadan gəlmədi, yoxsa sonradan oldu? Anadan gəlmədi, yəni bizdə digər qardaşlarım da var, gözlənilir, onlarda da var, yəni. Atam da normal, yəni heç bir problemi olmayıb, anamın da. Sadəcə indi 2-3 qardaşıq ki, yəni 3-4-da 4 qardaşda. 4-ündə də var. Bizdə ailədə, yəni anam qəhrəman ana olub. Maşallah. Ailə təkibimiz genişdir.
4 qardaşımızda da var, amma digər qardaşlarımız var, onlarda yoxdur məsələn. Baş sponsoru Apro Klinikasında olduq. Orada müayinədən keçdik və müayinələri çəkdik. Gəlin o görüntüləri izləyək. Sağlamlıq deyəndə Apro yada düşür. Elə biz də Apronu yada salaraq gəldik. Müayinədən keçək. Hoş gördük, hoş gəlmişsiniz. Yaxşısınız. Təşəkkürlər. Siz necəsiniz? Bu dəfə gecikdin. Ben mi? Ha, İlk defa etki bu defa geciktin. Ama yaxşı oldu geciktin. Üzülür sayın. Həmiş açan gəlin burada durumsan, qulluğunuzdayım da deyirsən, bizi salsan içeri muayene. Her zaman qulluğunuzdayım, dəxli yoxdur. Nə vaxt gəlməyinizdən asıl olmayır. Var olun, aproya nəyə gəlirlər muayenədən keçmək üçün. İcazə versən də keçək. Buyurun. Birinci hardan başlayaq deyir, başdan başlayaq. Elə keçək, başdan tamam, başlayaq. Qanla nazirlə. Birinci otaq. Buyurun. Programımız öz axarinə davam edir. Mənə artıq dedilər ki, bizim qonağımız gəlibdir. Mən də elə gəldim ki, həmin o qonağımızı qarşılayaq. Azərbaycan Respublikasının əməkdar artisti Firuz Səxavə. Necəsiniz? Var olun, sağ olun. Siz necəsiniz? Şükür, sizi gördük daha yaxşı oldu. Bir gün yanınıza düşsəm mən əgər dudağıma yerlərdə Buyurun, değerli sənətkarımız, necəsiniz? Çox sağ olun, siz necəsiniz? Mən sizi gördüm, daha yaxşı oldu. Ümumiyyətcə, Allah rəhmət eləsin, mən Səxavət Məmmədov haqqında proqramlarımızda, keçən dəfə desəm Baba Vəziroğlu ilə Şirzad müəllim olan da Səxavət müəllim haqqında biz danışdıq. Amma nə xoş oldu ki, üstündən bir proqram keçməmiş, siz bizim qonağımız oldunuz və mənim çoxlu suallarım var. Elə həm özü haqqında, həm də elə Allah rəhmət eləsin Səxavət Məmmədov haqqında. Bizim dostumuzdur, bu günləri bunu qonağıyıq, var olun, siz də gəldiniz. Röşən müəllim deməli fiziki məhdudiyyətli dostumuzdur və özü də müəllimdir. Nə müəllimi? Nə gözəl. Siz çox gözəl, çox gözəl. Var olun. Necə gəldiniz? Çatın olmadı gəlib tapmaq. Yox, ya bu saatları elə bir problem yox da konumla gəldi. Konumla gəldi də. Gəldi çatdı. Şükürlər olsun. İnşallah həmişə yəni bizim belə insanlarımıza Məcidin bu Savadlı müəllimimizi hörmətimiz var. Həmişə onlara dəstəyi, onların yanındayıq hər zaman vallahi. Allah razı olsun. Yəni ona görə mən bir daha özümə bir fəxr bilirəm ki, belə bir kişinin evinə gəlmişik. Hər zaman da gəlməyə borcluyuq. Musiqi üzrə müəllimik. Bəli, tələbələr çoxdur. Tələbələr artıq indi daha bir belə deyim də bir məsuliyyətli bir iş
koyuplar boynuma göre inşallah. Aha, təzə nəsə var. Hə, mən Ağdama getmişəm, rayonumuza, öz rayonumuza, orada musiqi kollecinə. Çox şükür, çox şükür. Artıq, yəni bu sözümüz rahat deyə bilirik, Ağdama getmişəm. Bəli, bəli. Yəni addım atdıq da və hamında səs deyir ki, gəlin, gəlin inşallah. Biz ora elə hamılıqda bütün sahənin işçiləri, istəyir musiqiçi olsun, istəyir nə bilim başqa sahənin adı həkimlər olsun, nə bilim hər bir sahənin insanları kömək eləməliyik ki, orada əvvəlki oranla o statusunu qaytaraq. Oradakı onun quruculuğu ondan da gözəl olacaq təbii ki. Elə ona görə də başlamaq lazımdır. Mən Firuz müəllim, əslində Vüqar Cəmalzadə dostumuzdur, bəstəkar. Vüqar müəllimlə çox yaxın dostluq. Vüqar müəllim bir gün dedi ki, məni Şuşa, Ağdam, ümumiyyətcə də Qarabağ zonasına versələr, gedib tutaq ki, öz işim üzrə çalışsam, nə gözəl olar. Və bunu tək Vüqar Cəmalzadədən eşitmədim. Məncə olsun sizin kimi dəyərli sənətkarlardan və başqa sənətkarlarımızdan da eşitdik. Çünki biz oranın suyu ilə, oranın havası ilə böyümüşük. Ona görə bizi daha çəkir. Mən ona görə yəni çox yenə deyirəm belə ürəyinə, sevə-sevə, həm də ki bizim musiqimizin beşiyi idi ora. Valla musiqimizin beşiyi idi. Təzədən mən yenə deyirəm bayaqki sözümün təkrar olmasın, təzədən oranın əvvəlki statusunu qaytarmaq, oradakı elə bizim musiqi kollecimizin əvvəlki statusunu qaytarmaq, oradan indi fikirləşəndə hansı bugün respublikamızı, dünyamızda bizim milli musiqimizi təbliğ edən insanlar çıxıb həmən musiqi kollecindən. İndi bu gündə amma yəni burası belə deyək ki durumu deyil. Ona görə çalışaq ki onun vəziyyətini qaytaraq da ora. Yəni rayonumuza gedənə qədər nəsə bir şey orada alınmalıdır müsbət tərəfdən. Allah rəhmət eləsin, Səxavət Məmmədov dünyasını dəyişəndə mənim rəhmətli atam gəldi, dedi, vay, bir də, bax, birə bir sözü deyirəm, vay, bir də Səxavət Məmmədov kimi sənətkar bu dünyaya gəlməz. Belə bir uşaq idim. Bəlkə də həmin dönəmdə onsuz da mən Səxavət Məmmədovu belə deyim də tanımırdım, uşaq idim. Onda kasetlər var idi, qulaq asırdıq. Tutaq ki, atam, rəhmətli atam qulaq asırdı, amma bilmirdim də hansı sənətkarımızdır. Zaman keçdi böyüdükcə, gördüm, həqiqətən Səxavət Məmmədovdan yoxdur. Amma Səxavət Məmmədovdan dünyaya gəldi. Onun kimi oxuyan çox insanlar var. Keçən dəfə mən əslində bu mövzuda danışdım. Səxavət Məmmədov bir başqa sənətkar idi, başqa bir insan idi. Firuz müəllim də səs ona bənzədi. Və hətta bu günləri bəlkə də bir 70% insanlar, dostlarımız var ki, yəni sənətə gələnlər, onlar da sizin kimi oxumağa çalışır. Elə o sualı vermişdim. Oxumaq bu sevgidən irəli gəlir sözsüz ki. Amma niyə Səxavət Məmmədov kimi oxumağa çalışırlar? Bilirsiniz, bir məktəb deyilən bir şey var da, yəni deyirlər sənətkarın məktəbi falan. O vacib deyil ki, hansısa bir müəllim, hansısa bir sahədə, belə deyək ki, musiqi sahəsində dərs deyir və onun tələbələr olur falan falan. Amma eləsi də var ki, bax, görürsünüz, Səxavət kimi insanlar var ki, yəni insanlar artıq elə onu bir müəllim kimi sayır. Hə. Gənc tələbələr, oxumaq sahəsinə gələn insanlar onu özünə müəllim sayır. O qədər ona sevgi, sənətinə sevgi. Bunun bir plusu da var ki, insanlar elə bir uşaqların evlərində valideynlərinin, qohumlarının Səxavət haqqında fikirlərini onlar eşidirlər. Bir insanın tərəfdən də yəni onun rolu var ki, artıq onu görmədən cavanlar onu sevir. Ona görə də oxumaqlarını da çalışırlar ki, Səxavət kimi eləsinlər. Mən bunu həmişə deyirəm, Səxavət həqiqətən də sizin sözünün də qüvvətdir. Səxavətdən bir də olmayacaq. O ikinci bir sənətkar, elə sənətkar gəlməyir. Kimlər gəldi, kimlər getdi. Bu dünyada, bu dünyada.
Çünkü Allah'tan onu neyi vardı ona vermişti. Həm insan kimi səxavətli bir insan idi, həm sənətkar kimi sənətkar idi, həm də səsi bütöv səsi idi, bütöv. Zil, bəm, orta, heç bir şey dəyişmirdi. Nə qədər də saatlarla, sutqalarla oxursa da yenə dəyişmirdi. Yəni bunu Allah ona vermişdi, buna indi neyinmiyor ki, Allahın ona sevimli bir bəndəsidir verib. Ona görə, amma onu istəyənlər ki, yamsalamaq, istəyənlər ki, oxumaq, onu yamsalamaq da böyük bir peşəkarlıqdır. Yəni, onun özü də bir çətindir. Amma, yenə deyirəm də, mən hansısa baxırıq, görürsək ki, ruh var orada filan, amma səxavət tamam başqa şeydir. Yəni, onu musiqini duyanlar, musiqini tam anlayanlar bilir ki, yəni səxavətin sənəti nə? Amma, yenə deyirəm, mən onu alışıqlayıram, həmişə deyirdim ki, yəni bu cavanların təbii ki, o sevgidən rəli gəlir. Onu sevirlər, elə oxuyurlarsa oxusunlar da, daha da gözəldir. Daha da səxavəti daha çox xatırladırlar, daha çox yada salırlar. Məsələn, bunun hamısı onlar rəli gəlir ki, səxavət unudulmur. Getdikcə sevilir. Sizi görmək bizim üçün çox xoş oldu. Xoş oldu. Yenə deyirəm, qardaşımıza ancaq can sağlığı arzu edirik. İşlərində uğurlar arzu edirik. Bu bala sizin bala deyəkən, inşallah toyunu görək hamımız bir yerdə. Allah qoysa. Belə ən xoş arzular dilirəm, qardaş. Nə arzularım var, çatacaq inşallah. Sizə, Rüşüm əlim, bir sual vermək istəyirəm əslində. Müəllimliyə neçə yaşından başladınız? Deməli, ilk dəfə 3-cü kursda təhsil alırdım mən. O zamana qədər marketlərdə, ambardar, fəhlə kimi çalışmışdım. 3-cü kursda təhsil aldığım dövrdə bizim cəmiyyətin bir üzvü var. Ona riyaziyyat müəllimi lazım idi, bizim cəmiyyətin üzvü olan. Çünki o uşağın tam görmə məhdudiyyəti var idi, yəni heç görmürdü. İndi də özü də müəllim kimi çalışır, sevindirici hal oldu ki, ən yüksək nailiyyət toplayaraq Özal Muradov. İlk şagirdim olub və mənə onda biraz çətin dedim, axı mən bu mələ tam bitirməmişəm institutu, dedilər, yox, sən elə bizi axtaran adamsan, məşğul ola bilərsən, biz sənə inanırıq. Dedim, siz mənə inanırsınızsa, mən də onda özümə inanım. İlk dəfə orada başladım, deməli, məşğul oldum o uşaqla və nəticə əldə elədik biz. O dövrdə məndə inam yarandı ki, deməli, mən bu işlə məşğul ola bilərəm. Nəticə hara getdi, çıxdı, onu deyək. O institutu qəbul oldu və bugün də adlı sanlı müəllimlərdən biridir və qırmızı diplomla bitirdi universitetdə magistraturanı və bugünlərdə Azərbaycanın tam orta məktəblərinin 45 nömrələrdə çalışır. Şagirdlər də ki, möhtəşəm nəticələr qazanır. Bu da mənə çox sevindir əqdindən artıq. İstedadlı həmkar olmuşuq artıq. Firuz müəllim, Bəxtiyar bir ara efirlərdə idi. Amma indi yoxdur. Azərbaycanda mı yaşamır, yoxsa ümumiyyətcə kənarlaşdı bu sahədən? Yox, o elə məktəb illərində o sahədə çalışırdı. Məktəb qutarandan sonra İNUS-da girdi. İNUS-dan da qutarandan sonra bizim Xarşıdan Nazirliyimizdə işlədi bir uzun müddət, 8 il, 10 il təxminən. Sonra köçdü Amerika. İndi Amerikada yaşayır. Amma orada nə işləm? Özəl işlədi. Əla, buradan əgər bizi izləyəcəksə elə salamlarımızı göndərir. Həqiqətən çox böyük bir sevgimiz vardı. Uşaqlığımız elə onun apardığı o proqramlar ki vardı, elə ondan keçdi, getdi. Və nəhayət yavaş-yavaş gəldi çatdıq proqramımızın sonuna. Əslində, biz Firuz müəllimlə danışacaq çox şeylər var idi. Amma mən söz verirəm ki, Firuz müəllim artıq Ağdamda bilirsiniz ki, musiqi kolleci, məktəblər, ümumiyyətcə artıq oralar tikilir, düzəlir və Firuz müəllimlə bir günləri bərabər şəkildə gedib elə o Ağdamımızda gözəl bir proqram çəkəcək. Bunu mən söz verirəm, Firuz müəllim də bunu yox deməz, bilirəm ki. Düzdür Firuz müəllim? İnşallah, inşallah, təbii ki. Firuz müəllim, çox sağ olun, var olun, xoş oldu, sizi gördük, sizinlə bərabər olduq. Sizin kimi dəyərli sənətkar, siz necədir, sizin haqqınızda nəyi demək istəyirəm mən? O qədər ürəyiniz yumuşaqdır, kövrəkdir ki.
kalbime değme. Perişan kalbime değme. Küser kölüm senden ay kız. Küser kölüm senden ay. İstəyirdim o sizin gözəl səsinizdən. Xırda da olsa biz nəysə eşidə. Çünki elə proqramımızın sonuna yavaş-yavaş doğru gəlib çatır. Yəqin bizi qırmazsınız elə Rövşəndə. Olar da. Gedək o Ağdamı, Qarabağı bir ziyarət eləyək, gəlir o səsin sədasında. Olur. Nə oxuyum? Ürəyiniz nə istəyir onu oxuyun. Bəlkə müəllim nə oxuyum sizin ürəyinizə? Bir ağız. Ən çox sevdiyiniz mahnı. Məni? Bütün mahnıları sevirsin. Mənim için koydu ki mənim için mahnı sevirsin. Elə bir Qarabağa istəyən Adil mahnı, nə istəyirsiniz? Rüyamdasan sən gecələr həm dəmimdir mənim həsrət qonağımdır. Düşüncələr, bir dəli eşk, bir məhəbbət qonağımdır. Düşüncələr, bir dəli eşk, bir məhəbbət səndən doğmam, səndən əziz. Bir kəs var mı bu dünyada, nə xoşbəxtim səninlə yan. Dayan hələm, getmə dayan. Rüyamdasan, rüyamdasan, rüyamdasan. Sən gecələn yər, cadar, cadar, dudaqlarım öpür nəmli gözlərini, dolma səsin qulaqlarım duyur şirin sözlərini, sözlərini. Bravo! Adam bu səsə saatlardan qulaq asmaq istəyir. Allah səsinizə qüvvət versin. Allah sizə can sağlığı versin. Allah sizi Azərbaycan millətinə çox görməsin. Mən sizin xətrinizə çox istəyirəm. Proqramın adı yaxşı ki varsan da, həqiqətən yaxşı ki varsınız. O, bax, o söz elə sizlərə düşür. Yaxşı ki elə tamaşaçılarımız da var, bizi izləyirlər. Və nəhayət yavaş-yavaş gəldik, biz proqramımızın sonuna çıxdıq. Təşəkkür eləyirəm. Minnətdaram, gəldiniz, elə bizi sevindirdiniz. Həmi söhbətlərinizdən, həm də elə o gözəl səsinizdən. Çox sağ olun, mən də minnətdaram sizə də, verilişinizə də, qonaq gəldiyimiz Rövşən müəllimə də minnətdaram ki, bizi evinə dəvət edib, hər zaman qulluğunuzda varıq. Allah sizi var eləsin. Rövşən müəllim, siz də yaxşı ki varsınız. Artıq proqramımızın sonuna yavaş-yavaş gəldik, çatdıq. İnanıram ki, hələ bundan sonra da bir neçə proqramlar olacaq ki, biz sizi çəkəcəyik. Hətta bizim dostlarımız da sizi çəkəcək. Amma Rövşən müəllimin yaxşı tələbələri var ki, bundan sonra biz onları da çəkəcəyik. Çox sağ olun, siz də bizi yad elədiyirsiniz, gəldiyirsiniz, gələn əqələriz var olsun, Allah sizdən razı olsun. Mən də yenə deyirəm, hər zaman qulluğunuzdayam, hər zaman xalqımın, millətimin qulluğundayam, əlimdən nə gəlirsə artığını eləməyə hazıram. Yəni, var olasan, elə əsil Azərbaycan övladısınız, həm elə müəllimlikdə də, sənətdə də. Allah sizi var eləsin, gələn həftə eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə özünüzə yaxşı baxın, çalışın, salamat qalın.